Sumqayıtda əhalinin rifahının yaşlaşdırılması istiqamətində müəyyən addımlar atılır. Şəhər İcra Hakimiyyəti başçısının göstərişinə uyğun olaraq nümunəvi məhəllələr yaradılıb. Binaların girişləri təmir olunur, dəmir qaplar quraşdırılır və ərazilərdə idman meydançaları qurulur. Nümunəvi məhəllələrin istifadəyə verilməsi də məhz Novruz bayramına təsadüf olunub. Ümumşəhər Novruz bayramından sonra artıq məhəllə və mikrorayonlarda da bayram konsertləri təşkil olunur. Təşkil olunan tədbirlərdə ulu babalarımızdan bugünkü nəslə yadigar qalan qədim el sənətləri nümayiş olunur. Həmçinin Novruz bayramının bolluq və bərəkət təcəssümü olan səməni və müxtəlif şirniyyat nümunələri süfrələri bəzəyir. Şəhərin ikinci məhəlləsində təşkil edilən tədbirdə çıxış edən tanınmış ziyalı ikinci məhəllə sakini Şakir Abuşov bayram münasibəti ilə sakinləri təbrik etdi. Qədim el bayramının zənginliyindən, insanlara xoş hisslər aşılamasından danışdı. Bildirdi ki, məhz ümummilli lider Eydər Əliyevin təşəbbüsü ilə bu bayram dövlət səviyyəsində qeyd olunmağa başlayıb. Milli mənəvi dəyərlərimizin qorunmasına xüsusi önəm verən Prezident İlham Əliyev də tarixi keçmişimizi, ənənələrimizi yüksək dəyərləndirir. Çıxış edən Şəhər Ağsaqqallar Şurasının sədri Müzəffər Gülümov və digərləri Sumqayıtda həyata keçirilən abadlıq quruculuq işlərindən ətraflı məlumat verərək bildirdilər ki, ölkə başçısının diqqət və qayğısı sayəsində Sumqayıt hazırda özünün intibah dövrünü yaşayır. Tədbirdə çıxış edənlər həmçinin bu ilin 11 aprel tarixində keçiriləcək prezident seçkilərində xalqımızın ümummilli lideri Heydər Əliyevin layiqli davamçısı olan Prezident İlham Əliyev və hər kəsi səs verməyə çağırdılar. Səsləndirilən bu təkliflərə isə şəhər sakinləri və ictimaiyyət ruh yüksəkliyi ilə qarşıladı. Sakinlər seçkilərdə fəallıq nümayiş etdirməklə, hamılıqla ölkəmizin layiqli namizədi İlham Əliyevə səs verəcəklərini bildirdilər. İncəsənət ustalarının ifasında səsləndirilən mahnılar bayram şənliyinin iştirakçılarında xoş ovqat yaratdı. Əli Quliyeva, Elbrus İsmailov, Dünya TV.